Əziz şagirdlər, abituriyentlər və müəllimlər, mən bu dəfə sizə Azərbaycan dilindən vasitəli və vasitəsiz nitq haqqında danışacağam və bundan öncə xatırladım ki, yeni qruplarımız açılır, 0-dan qoşulmaq üçün 055923361 və yaxud 0702961196 nömrələrinə. Hər hansı biri ilə əlaqə saxlaya bilərsiniz. Beləliklə başladım izaha, vasitəli, vasitəsiz nitq haqqında. Danışıram, dəftər götürürsünüz, qeyd edirsiniz, yəni qeydlərinizi yazırsınız. Dan yazarkən və ya yazarkən bəzən başqasının nitqini, yəni onun nə dediyini və ya nə yazdığını dinləyiciyə, oxucuya çatdırmaq lazım gəlir. Düzdüm? Başqasının nitqi necə verilə bilər? İki üsulla verilə bilər. E, yəni ki, bir vasitəsiz nitq, bir də vasitəli nitq. Birinci halda başqasının nitqi dəqiq şəkildə, heç bir dəyişiklik edilmədən verilir. E, məsələn, mən bunun yerinə də obrazların qızıl qaydalarla deyim. Tutaq ki, Leyla, məsələn, Leyla bir fikir söyləyibdi. Onun dedikləri olduğu kimi deyilir. Yəni necə deyibsə elə o cür də deyirəm. Amma bir də var ki, yəni onun fikrinin ə, məzmununu çatdırıram. Deməli, birinci də məsələn deyirəm ki, oğlan əlindəki dəftərcəni irəli uzadıb qol çəkin dedi. Yəni necə dəpsə elə. İkincidə isə oğlan əlindəki dəftərcəni irəli uzadıb dedi ki, qol çəkin. Deməli, başsərin nitqi nə deməkdir? Başqasının dedikləri, yəni nitqi, məsələn, Leyla dedində Leylanın dedikləri olduğu kimi yox, dəyişdirilmiş şəkildə verilir. Yəni həmin nitqin məzmunu çatdırılır. Vasıtəli nitq budaq cümlə şəklində formalaşır və müəllifin sözlərindən sonra verilir, sonra verilir. Vasıtasız nitq vasitəli nitqə çevrilərkən nə olur? Dırnaqlar atılır, tire işarəsi dildir, yəni dırnaqlar və tire işarəsi atılır və ki bağlayıcısından istifadə olunur. Məsələn, çoban Mahmud dedi. 2 nöqtə, dırnaq içində. Xanım, vergül mən çobanam. Bərgül ev işləri bacarmaram. Dırnaq sorada nöqtə. Bu oldu vasitəsizlik. Yəni Mahmud necə deyibsə elə o cür də deyirik. Bir də var çoban Mahmud yəni çoban Mahmud dedi. İki nöqtə. Bu necə deyibsə elə. Bir də var ki çoban Mahmud dedi ki o çobandır, ev işləri bacarmır. Burda is artıq vasitəli nit olubdur. Vasıtasız nitq nədir bəs? Vasıtasız nitqdə başqasının sözləri, yəni nitqi olduğu kimi, heç bir dəyişiklik edilmədən verilir. Tərkibində vasitəsiz nitq olan cümlələr iki hissədən ibarət olur. Bir müəllifin sözlərindən, bir də ki, vasitəsiz nitqdən. Məsələn deyirəm ki, Rafiq müəllim açıq qapıdan qızın sevinclicə səsinə eşitdi. Ə, sizi telefona çağırırlar. Baxın, burada Rafiq müəllim açıq qapıdan qızın sevinclə səsinə eşitdi, müəllifin sözüdür. Ə, sizi telefona çağırırlar isə dırnaq içində veriləcək vasitəsiz nitqdir. Deməli, müəllifin sözləri necə olur? Adətən ə, dedi, düşündü, söylədi, soruşdu, yəni və s. də bu kimi nitq və təfəkkür felləri ilə bitir. Müəllif sözü böyükmü və yaxud kiçikmə? Vasitəsiz nitq böyük bu və yaxud kiçik bu hərfləri ilə işarə edilir. Bax mən e, dediyim cümlələr Afiq müəllim açıq qapıdan qızın sevinclə səsini eşitdi. Yəni böyüklə başlayır deyə müəllifin nitqi. M böyük sxemin belədir. Qursaq M böyük 2 nöqtə qoyulur özündən sonra. Vasitəsiz nitqdə böyükdə sizi telefona çağırdılar böyüklə başlayıb e, V dırnaq içində e, böyüklə və nöqtə ondan sonra qoyuruq. Vasitəsiz nitq müəllif təkliyində və dialoqlarda özünü göstərir. Bir müəllif təkliyində bu tip cümlələrdə müəllifin sözündən sonra qoşa nöqtə qoyulur, vasitəsiz nitq böyük hərflə və dırnaq çərçivəsində verilir. Nöqtə Yadınızda qalsın ki, tırnaq işarəsindən sonra qoyulur. Sonra ikincisi isə dialoqlardadır. Dialoqlardan müəllif sözündən sonra qoşa nöqtə, yəni sətrdən yazılan, vasitəsiz nitqdən əvvəl tire işarəsi qoyulur. Dialoqlarda işləninən vasitəsiz nitq tırnaq arasına alınmır. Bax, məsələn deyirəm ki, uşaq atasından soruşur. Ata, bu dünya öz-özünə yarana bilərmi? Əlbəttə yox. Uşaq uşağın maraq götürdü və yenidən diləndi. Bəs o necə yaranır? yəni gördüyümüz kimi bu ə, qeyd etdim bir dialoqdan nümunə idi. Vasitəsiz nitq adətən dırnaq içərisinə alınır və ya tire ilə ayrılaraq bir neçə şəkildə işlənə bilər. Müəllifin sözlərindən sonra belə də ola bilər. Sonra deməli, məsələn, siz soruşdunuz iki nöqtə dırnaq içində. Ölüm nədir ki, bütün ucalıqları məhv edir. Sualı bağlayırıq dırnaq. Yəni sual işarəsi də olsa, ondan sonra dırnağı bağlayırıq. Burda nə olur? Siz soruşdunuz elə bil ki, baxırıq da. Burda m böyük m, mü, yəni müəllifin nitqi. Ölüm nədir ki, bütün canlar, ölüm nədir ki, bütün ucalıqları məhv edir. Orda elə bil vasitəsiz nitq dırnaq içində və böyüklə. Sonra gördüyümüz kimi yəni burda nöqtə dırnaq işarəsindən çöldə qoyulur. Əgər vasitəsiz nitkli cümlədən sonra sual, üç nöqtə yaxud nida işarəsi qoyulsa, dırnaq həmin işarələrdən sonra bağlanır. Başqa nümunələrdə, məsələn, siz də yazın bunları. O dünyanın ən nadir otlarından, çiçəklərindən hazırlanıb, deyə qarı cavab verdi. İndi burada elə bil ki, dırnaq içində nə olacaq? o dünyanın ən nadir çəklərindən hazırlanıp bu dırnaq içindədir. Hazırlanıbdan sonra vergül, sonra orada deyədən sonra tire, yəni daha doğrusu deyədən əvvəl. Elə bil ki, hazırlanıp dırnaq, sonra vergül, sonra tire deyə cavab verdi. Burada vasitəsiz nitq böyükla bu dırnaq içində vergül. Birdə ki, elə bil müəllifin nitqi dəyə qarı cavab verdi. Müəllifin nitqi orada kiçikləndi də m, kiçik m tire də yəni həm də m-nin qarşısında. Sonra müəllifin sözlərinin arasında ola bilər: "Qarı, mən anayam." dedi və bir qab su alıb taxtrəvanın qarşısında yerə çöktü bir ə, başqa bu cürə. Sonra məsələn ə, Əli birdən yadıma düşdünüz dedi. Bu cür də ola bilər. Yəni Əli burada 2 nöqtə birdən yadıma düşdünüz ə, bu belə deyək də birdənən ən əvvəl tire var. Ə, düşdünüzdən sonra belgi, sonra tire, sonra dedi. Başqa müəllifin sözlərindən əvvəl və sonra ola bilər. Məsələn, Gözəl Səba dedi, sən mənə bu xidmətinlə yaxşılıq edirsən. Ə, bax belə bir nümunə deyə bilərik. Paydır dedim ə məsələn fəxriyə xala sizə göndərib. Sonra müəllifin sözləri ilə vasitəsiz nitq növbəli işlənir. Bunda yadda saxlayıb belə bir nümunə deyim. Məsələn, Tağöz Əli bir daha yerə qədər təzim edib, Qibley aləm dedi. Mən aciz ə, mən aciz Əli sizin sadiq qulunuzam. Sonra müəllifin sözlərindən əvvəl və sonra işlənən vasitəsiz nitq ayr ayrı-ayrı cümlələr olduqda müəllif sözündən sonra nöqtə və tire qoyulur. Məsələn deyirəm ki, qızım bu mənə lazımdı. Xürrəm gülümsündü nu sənə bağışlayıblar. Yəni bu qeyd etdim nümunələrə belə dedim də yazılı şəkildə rəylər bölməsinə qeyd edərsiz görüm, ə, yəni belə də deyək necə başa düşdünüz, rəylər bölməsinə qeyd edərsiz. Belə vəsiyəli və vasitəsiz hüqum mövzusunu izah etdim. Növbəti videoları da istəyirsinizsə, o zaman rəylər bölməsinə yazın, like edin, videonu maksimum sayda paylaşın. İmkanlarda hər birinizə uğurlar, vəffəqiyyətlər.